Unit 10 Listening. Mən yenidən dinləmədən öncə məlumatlarla, suallarla tanış oluram ki, söhbət nədən getsin. Baxıram, Misir var, Sezar var, Kleopatra var, yenidən Kleopatra. Aha, deməli söhbət Kleopatradan gedəcək. Onun doğum ilinə diqqət etməliyəm, görün burada doğulubmu? Onun qızı var idimi Sezarion adla? Yuli Sezar Roma lideri miydi? Bu kimi şeylərə diqqət edəcəm. Kleopatra haqqında məşhur nə var idi stories? Ona diqqət edəcəm. O gözəllik ağıllı və burada məndən spesifik söz soruşur. Artıq fikir yox, nəsə spesifik söz soruşur. Buna daha diqqətlə qulaq asmalıyam. Okey, mənim özüm üçün notlarımı götürdüm. Artıq qulaq asa bilərəm. Mən teksti dinləyərkən özüm üçün önəmli gördüyüm hissələri qeydə aldım. Məsəl üçün, mən onun doğum ilinə baxacaqdım. Burada 69 BC deyir. Mən onu not aldım ki, sonra bilim. 18 yaşında taxta çıxıbdı, oğlu var. Bu kimi şeyləri not aldım özüm üçün. Artıq mən birinci tekst nə haqqındadır olan sualı bizidəki saxlayırıq sonraya. What is one of the most famous stories about Cleopatra? Kleopatra haqqında olan ən məşhur hekayə nə idi? Onu elə ardınca bu cümlə ilə tamamlayır. Özümü dağa daşa salmağıma ehtiyac yoxdur. Her relationship with Julius Caesar. Julius Caesarla olan münasibəti haqqındaydı. Məndən tamamlama. İstəyir Cleopatra was known for her beauty, intelligence and strong leadership. Yenidən başqa şeyə baxmağa ehtiyac yoxdur. Eyni sözü burada təkrar eləyirdi. Mən onu artıq dinləmişdim. True false'a gəldik. Cleopatra was born in 69 AD. AD BC bilirsiniz nədir uşaqlar? BC before Christ, yəni İsa'dan öncə deməkdir. AD isə, yəni necə ki biz eradan əvvəl, eradan sonra deyirik. BC eradan əvvəldir, yəni İsa'dan əvvəl, AD isə eradan sonradır. Amma bu AD Latın dilindədir deyə sizə baş hərfləri sizə tanış gəlmir. Elə bilin ki, after Christ'dir bu. Tamam mı? AD görəndə sizi hərflər çaşdırmasın. Sırf Latın dilindədir deyə İngilis dilində qarşılığı yoxdur. Yəni BC, before Christ kimi aça bilmirəm mən onu. Amma eradan əvvəl, eradan sonra deməkdir. Burada nə deyir? Kleopatra eradan sonra doğulubdu. Yox, axı mən not aldım, o eradan əvvəl doğulubdu. Ona görə bu səhvdir. Cleopatra spoke multiple languages and was well educated. Bəli, o bir neçə dil danışırdı və təhsilli idi. True. Cleopatra had a daughter named Caesarion. Mən burada altdan xətt çəkmişdim. Onun qızı var Caesarion adında. Yox. Burada not almışam ki, onun oğlu var, qızı yox. Ona görə bu false-dur. Julius Caesar was a Roman leader. Bəli, heç buna diqqət... Yəni, əslində bunları yenə deyim, dinləməyə ehtiyac yoxdur. Bildiyimiz tekstdir, amma yenə də dinlədiyi Julius Caesar, bəli, Romalıdır. Romalı lider. İndi bunları yazdım, teksti bildim nədən gedir. Mən artıq mainly about seçə bilərəm. Ancient Egypt architecture, qədim Misir arxitekturası haqqında heç bir məlumat yoxdur. The Roman Empire's conquests, Roma imperiyasının işğalları haqqında heç bir məlumat yoxdur. Julius Caesarın tarixindən heç də danışmır. Kleopatranın oğlundan demir. A great queen in Egypt. Baxın, heç adını çəkməyibdi. Burada Kleopatra belə deməyibdi deyə sizə bəlkə də çox variantı seçməyəcəkdiniz. Amma ifadə etdiyi fikrə baxın. Misirin böyük kraliçası. Bəli, elə cavabımız B variantıdır.